Gedi yasaq özümüzü. Mən ağacdan, sən də məndən. İkimiz də yorulmuşuq, çıxıb gedək bu bədəndən. Dimdiyləsin qara quşlar burnumuzu, gözümüzü. Bu bədəndən gülə-gülə yola salaq özümüzü. Sonra başqa bədən tapaq, daha rahat, daha isti. İki bədən nəyə lazım, ikimizə biri bəsdir. Bir gözündən sən baxarsan, bir gözündən mən baxaram. Sənə düşən əl payını əlimdə möhkəm saxlaram. Bir ayaqda sən gəzərsən, bir ayaqda mən gəzərəm. Saçların sən tərəfinə ara sıra gül düzərəm. O sevincdən, səadətdən bir ömür cavan qalarıq. Bir ev kimi bir bədəndə mən ölüm, xoşbəxt olum.